Paytaxt Bakıda nə, harada, nə zaman intellektual oyunu üzrə 17-ci Dünya Çempionatının açılış mərasimi keçirilib. Gənclər və İdman Nazirliyi Azərbaycan İntellektual Klublar Asosiasiyasının təşkilatçılığı ilə başlayan yarışda Gənclər və İdman Naziri Azad Rəhimov, Vergilər Naziri Mikail Cabbarov və digər rəsmilər iştirak ediblər. Azərbaycanın 11 komanda ilə qatıldığı çempionatda ümumilikdə 29 ölkədən 75 komanda iştirak edib. Çempionata sabah yekun vurulacaq. Qeyd edək ki, Prezident İlham Əliyevin təşəbbüsü ilə nə, harada, nə zaman intellektual oyun üzrə 2002, 2003 və 2004-cü illərdə də dünya çempionatları məhz Bakıda keçirilib.